Ev dolular, uçurduklar, zədəlidirlər, hamısı, xəsarət alıb evin yəsi. Bakıda tikinti şirkəti yaşayış olan evi uçurub. Hadisə paytaxtın Nərimanov rayonu Əliağa Vahid küçəsi 16, mənzil 5 ünvanında qeyd alınıb. Hadisə bu mənzildə baş verib. Onun tələbi ilə evdən çıxmaq istəməyən vətəndaşın başına tikinti şirkəti evi uçurdu. Bəli, hadisə zamanı evdə 2 az yaşlı uşaq, evin xanımı və bir yaşlı qadın olub və onları uçmuş daşların, divarların arasından əraziyə gələn qonşular və aidiyyatı qurumların nümayəndələri çıxardıblar. Rahat bir belindən tut yavaş yavaş, bırak gözü başa ver. Bırak gözü başa, narahat olun, tutun şansa, bırak, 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 bırak. Yavaş, yavaş, yavaş. Koş tarafında, biz kömürlüyü ona, nadir. Xəsarət almışam, qardaş, bax bu xəsarət, həkimdən kağızım var, budur, buramdan kubik, uşaqları götürəndə kubik düşdü, ayağımın burası, boynumun burası, baxın, baxın, daşın, taxtanın içindən bizi, yəni çıxartdılar anamı, məni, yoldaşımı, bir də uşaqları, nasılkada gətirdilər, hərəmizi bir tərəfə apardılar, indi bilmirəm, mən bu gecə, bu gecə xəstəxanada qalacaq, sabah axşam biz harada qalacaq, mən onu fikirləşirəm. Elnur Bağırov deyir ki, hadisəni törədən Qaya Qala tikinti şirkəti sözü gedən ərazidə çox mərtəbəli binalar inşa edir. Amma o, şirkətin verdiyi kompensasiya ilə razılaşmadığı üçün öz mənzilini tərk etmir. Nəticədə də adı çəkilən tikinti şirkəti dekabrın 15-də axşam saatlarında heç bir xəbərdarlıq etmədən evi uçurub. Deyir, çıx, çıxmasam uçurduram. Bu söhbət oldu saat 4-də. 4 olardı. Üstündən 3 saat keçdi, evimizi çurtdular. Mən mağazinə düşdüm. Mağazinə aramız bir olar bir 50 metr, heç ondan o tərəfə olmaz. Mağazinə çatıb, çörəyi alıb, elə çıxmışdım, mağazinə bir 3 metr aralaşmışdım. Birdən baxdım ki, səs gəldi, toz qalxdı. Çatdım ki, belə uşaq qışqır, bağır, ev düşür, qalıblar şeydə hamısı divarla divarın arasında. Qızımın 5 yaşı var, oğlumun 4 yaşı var. Oğlum üzündən getdi, qızım üzündən getdi, yoldaşım stresdədir. Hazırda yenidən həmin ərazidəyik və gördüyünüz kimi əraziyə mühafizə zolağı çəkilib. İndi gəlmişik ki, qarşı tərəfdən tikinti şirkətindən hadisə ilə bağlı münasibət öyrənək. İçərisində yaşayış olan evi biz sökə bilmərik. İçərisində yaşayış yox idi. Deməli, biz aktlaşdırıb və polislərin müdaxiləsi ilə baxış elətdirmişik. Orada qəzalı vəziyyətdədir, içi pol çürüyüb, aboylar bıraxıb. Yəni, orada insan olmuyor, bax, biz niyə oranın insan olan kimi qələmə verək? Yəni, ondan qabaqdaya çıxdı, biz onu sökməyə başladıq və sökündü zamanı buna məxsus olan 40 kvadratlıq ev 2 ildir yaşayış yoxdur. Yan tərəfi çökmüş vəziyyətdə idi. İndi şəkillərini göstərərəm sizə. Nəticə itibarilə bu söküldüyü kimi o da söküldü. Bunlar çünki hamısı bir-birinə bağlı olan və ən əsas qəzalı vəziyyətdədirlər, çox pis vəziyyətdədirlər. Biz söküntünü apardıqdan sonra bir qrup şəxs gəlib söküntüdən sonra, bir yarım saat sonra girib əraziyə 7-8 nəfər. Qadın da vardı içlərində, uşaq da vardı. Gəlib orada kəsəyin o söküntülərin arasında oturmuşdular. İndi həmin o ev sahibləri bəs razıydılar mı söküntüyə? Həmin ev sakinləri bizlə şifahi razılaşmışdılar ki, biz sizlə 80 kvadratlı biz onlara mənzil təqdim eləmişdik. Faktiki onların 40 kvadratı var, təxmin. Hadisə ilə bağlı araşdırma aparılır.